Salam, mən tarix müəllimi Bəhruz Baba. Bugünkü mövzumuz Azərbaycan tarixindən Azərbaycanda neft sənayesinin inkişafı mövzusudur. Bilirik ki, Azərbaycanda hələ erkən orta əsrlər dövründə Bakı özünün neftinə görə məşhur idi. Hətta Bakını neft bulaqları ilə məşhur olan şəhər kimi tanıyırdılar. 19-cu əsrdə də Bakıda artıq neft sənayesinin inkişafı üçün şərait yaranmışdı. 1806-cı ildə Bakı xanlığı Rusiya tərəfindən işğal edildi. Bakı xanlığı Rusiya tərəfindən işğal edildikdən sonra Çar hökuməti Bakı xanına məxsus olan neft quyularını ələ keçirdi. Bu neft quyularını ələ keçirdikdən sonra isə bu torpaqları ayrı-ayrı hərbçilərə iltizama verdi. Həmçinin bu neftli torpaqlarda kəndlilərin icbari əməyindən istifadə edilirdi. Azərbaycanda neft sənayesinin inkişafı başlıca olaraq 19-cu əsrin ortalarında başlamışdı. 19-cu əsrin ortalarında, 19-cu əsrin 40-cı illərində, konkret olaraq 1848-ci ildə Bibiheybətdə Buruq üsulu ilə neft quyusunun qazılmasına başlandı. Lakin sonraki dövrdə bu Buruq üsulundan imtina edildi, yenidən əl üsulunda qazma işlərinə başlandı. İlk dəfə dünyada Buruq üsulu ilə neft quyusu Azərbaycanda, Bakıda qazılmışdı. ABŞ-da isə bu hadisədən 13 il sonra Buruq üsuluna keçilmişdi. Azərbaycanda dediyi Buruq üsulundan bir müddət imtina edildi, ancaq 19-cu əsrin 70-ci illərindən başlayaraq Buruq üsulundan yenidən geniş şəkildə istifadə edilməyə başlamışdı. Bu dövrdə neft sənayesində bir sıra amillər kapitalist münasibətlərinin inkişafına mane olurdu. Neft sənayesində kapitalist istehsal münasibətlərinin inkişafına mane olan amillər nələrdir bu dövrdə? Ən başlıca amillərdən biri bu dövrdə feodal asılı münasibətlərinin mövcud olması neft sənayesinin də kapitalist münasibətlərinin inkişafına mane olurdu. Həmçinin iltizam sistemi və həmçinin kəndlilərin icbari əməyindən istifadə edilməsi də neft sənayesinin inkişafına mane olan başlıca amillərdən biridir. Azərbaycanda neft torpaqları kimlərə verilirdi iltizama? Əsasən Azərbaycanda xidmət edən rus hərbiçi və məmurlarına iltizama verilirdi. Rusiya hökuməti çalışırdı ki, neftli torpaqlar əsasən rus hərbiçilərinə, rus məmurlarına məxsus olsun. Azərbaycanda ümumiyyətlə tarix boyu təhkimçilik münasibəti olmamışdı. Ancaq 1864-cü ildə Balaxanıda Balaxanın neft mədənlərində kəndlilərin icbari əməyi ləğv edildi. Balaxanıda icbari əmək ləğv edildi. İcbari əməyin ləğv edilməsi burada muzlu işçilərin artmasına səbəb oldu. Bu da Balaxanın neft mədənlərində kapitalist münasibətlərinin inkişafına gətirib çıxartdı. Bu dövrdə artıq 19-cu əsrin ikinci yarısından 60-cı illərindən artıq neft sənayesi sürətlə inkişaf etməyə başladı. Neft sənayesinin 19-cu əsrin 60-cı illərindən sürətlə inkişaf etməsinin səbəbi nələrdir? Dünyada və Rusiyada ağ neftə olan tələbatın artması ilə bağlı idi. Çünki artıq bu dövrdə neftdən sənaye miqyasında istifadə olunmağa başlamışdı. Bu dövrdə Azərbaycanda mövcud olan ucuz işçi qüvvəsi neft sənayesinin inkişafına müsbət təsir göstərən amillərdən biridir. Həmçinin Azərbaycanda neft ehtiyatlarının bolluğu və yüksək keyfiyyətli olması da neft sənayesinin inkişafına müsbət təsir göstərən amillərdən biridir. Hələ bu dövrdə Rusiyada neft yataqları kifayət qədər aşkar edilməmişdir. Bütün bu amillər Azərbaycanda neft sənayesinin inkişafına müsbət təsir göstərirdi. Azərbaycanda neft sənayesinin inkişafına mənfi təsir göstərən amil nə idi? İltizam sistemi idi. Çünki bildirdik ki, Azərbaycandan neftli torpaqlar ayrı-ayrı rus hərbiçilərinə və məmurlarına verilmişdi. Bu proses isə 1872-ci ildə neft sənayesində iltizam sistemi ləğv edildi. Artıq neft sistemində iltizam sisteminin ləğv edilməsi neft sənayesinin daha coşqun sürətlə inkişaf etməsinə gətirib çıxartdı. İltizam sisteminin ləğvi nəticəsində artıq neftli torpaqlar hərrac yolu ilə, açıq satış yolu ilə satılmağa başladı. Bunun nəticəsində pulu olan sahibkarlar torpaqları satın alıb öz mülkiyyətinə rahat şəkildə çevirə bilirdilər.
İltizam sisteminin ləğv edilməsi artıq neft sənayesində kapitalist istehsal münasibətlərinin inkişafını sürətləndirən amillərdən biri oldu. Və bunun nəticəsində neft sənayesinə iri kapital qoyuluşu artdı. Hətta neft sənayesində Azərbaycanlı sahibkarlar, Azərbaycan milli burjuyaziyasının görkəmli nümayəndələri də təmsil olunurdu. Kimlərdir bunlar? Bunlar Ağabusa Nağıyev idi, Şəmsə Əsədullayev idi, Murtuza Muxtarov idi, Hacı Zeynalabdin Tağıyev idi. Azərbaycan neft sənayesinə kapital qoyan milli burjuaziyanın görkəmli nümayəndələri idi. Hətta bu görkəmli nümayəndələr sonrakı dövrdə Bakıda neft işi ilə məşğul olan bu 20 iri neft şirkəti sırasına da daxil olmuşdular. Bu dövrdə artıq Rusiya hökuməti gördü ki, neft sənayesini təkcə Rus və yerli kapitalistlər hesabına inkişaf etdirmək mümkün deyil, çətindir. Ona görə də xarici kapitalın nümayəndələrinin də neft sənayesinə daxil olmasına imkan verdilər. Bu dövrdə Azərbaycana İsveç kapitalı, İngiliz kapitalı, Fransız kapitalının nümayəndələri Azərbaycan neft sənayesinə daxil olmuşdu. Azərbaycan neft sənayesinə daxil olan ilk kapital isə İsveçin Nobel qardaşları şirkətinə məxsusdur. İsveçin Nobel qardaşları şirkəti 19-cu əsrin 70-ci illərində Azərbaycanda neft sənayesinə daxil olmuşdu və Nobel qardaşlarının şirkətinin fəaliyyəti nəticəsində artıq Bakıda ilk dəmir yolu, tanker tipli gəmilərdən istifadə edilməsi, Bakıda mehmanxanaların fəaliyyətə başlaması hər biri Nobel qardaşları şirkətinin adı ilə bağlı idi. Tam şəkildə 1879-cu ildə İsveçə məxsus olan Nobel qardaşları şirkəti Azərbaycan neft sənayesinə daxil oldu. 19-cu əsrin 80-ci illərində isə Fransız kapitalı Rothschilddə Azərbaycan neft sənayesinə daxil olan kapitallardan biri oldu. 19-cu əsrin 90-cı illərində isə neft sənayesinə İngilis kapitalı daxil oldu. İngilis kapitalı Qubbard'dır. Artıq bu yeni kitablarda çıxarılıb Qubbard şirkəti. Xronoloji ardıcılıq ilə desə birinci Nobel qardaşları, daha sonra isə fransızlara məxsus olan Rothschild şirkəti, daha sonra isə 19-cu əsrin 90-cı illərində İngilis kapitalı Azərbaycan neft sənayesinə daxil olmuşdu. Bu şirkətlərin Azərbaycan neft sənayesinə daxil olması Cənubi Qafqazın və Azərbaycanda sənaye münasibətlərinin inkişafını daha da sürətləndirdi. Və Bunun nəticəsində Bakı dünyanın neft mərkəzlərindən birinə çevrildi. Neftin çıxarılmasında əvvəlcə, ilk əvvəllər əl qazma üsulundan istifadə edildi. Daha sonra buruq qazma üsuluna keçirilmişdi. İlk dəfə Dedikələ Bibi Heybətdə, daha sonra fontan üsulundan, zərbə üsulundan, buxar mühərriklərindən istifadə edilirdi. Həmçinin neftin daşıması işini təkmilləşdirmək üçün də bir sıra tədbirlər görülməyə başlamışdı. Və beləliklə, Bakıda neft sənayesinin inkişafı nəticəsində 1873-cü ildə Bakıda Qara şəhər adlanan bir şəhərcik də yaradılmışdı. Bu dövrdə əsasən Bakı nefti hara daşınırdı? Bakı nefti əsasən Rusiyaya daşınırdı. Rusiyaya daşınmasında Bakı nefti başlıca olaraq Rusiyaya daşınırdı. 1859-cu ildə Rus kapitalistləri tərəfindən Suraxanıda ilk dəfə Ağ neft zavodunun fəaliyyətinə başlanmışdı. Hətta bu zavodun fəaliyyətində ilk öncə olaraq işində təbii qazdan da istifadə edirdilər. 1863-cü ildə yerli sahibkarlar olan Cavad Məlikov tərəfindən də Bakıda ağ neft emal edən zavod fəaliyyətə başlamışdı. Hətta Cavad Məlikov tərəfindən neftayırma prosesində ilk dəfə soyuducu sistemin istifadə edilməyə başlaması da 1863-cü ildə Cavad Məlikovun adı ilə bağlıdır. 1873-cü ildə artıq qazma işlərində ilk dəfə buxar mühərriklərindən istifadə edilməyə başladı. Buxar mühərriklərindən istifadə edilməsi nəticəsində artıq neft sənayesində artıq demək olar ki, fabrik-zavod mərhələsinin meydana gəlməsinə də gətirib çıxartdı. 1878-ci ildə ilk dəfə Bakıda neft boru kəməri çəkildi. Bax, neft boru kəməri çəkilməyə başladı. Bu da mühüm əhəmiyyət kəsb edən hadisələrdən biri idi. 1878-ci ildə Bakıda neft daşınmasında tanker tipli gəmilərdən istifadə edilməyə başladı. Bu da Nobel qardaşları şirkətinə məxsus olan Zuarastır
gəmisinə məxsusdur, Zuarasdır. 1880-ci ildə isə ilk dəfə dəmir yolu ilə neft daşınmasında vaqon stenerlərdən istifadə edilməyə başladı. Harada başladı bu dəmir yolu fəaliyyətə? Bakıda Sabunçu ilə Suraxanı arasında 1880-ci ildə fəaliyyətə başlamışdı. Bu da neftin daşınmasını asanlaşdıran və yüngülləşdirən amillərdən biri idi. 19-cu əsrin sonlarında artıq Azərbaycan neft istehsalında, Bakı neft istehsalında ABŞ-ı ötüb keçərək dünyada birinci yerə çıxmışdı. Dünyada neftin yarıdan çoxu ağ neftin yarıdan çoxu Bakının payına düşürdü. Rusiyada istehsal edilən neftin isə 90%-dən çoxu Bakının payına düşürdü. 19-cu əsrin sonunda artıq neft sənayesində inhisar birliklərinin yaradılması prosesi, inhisar proseslərinin yaranması prosesi sürətləndi. 1893-cü ildə neft sənayetçilərinin Peterburq müşavirəsində Bakı Ağ Neft Zavod sahibləri adlı ittifaq birliyi də yaradıldı. Burada irili xırdalı 92 neft şirkəti burada cəmləşmişdi. Burada neft şirkətlərinin 90%-dən çoxu bu ittifaqda birləşmişdi. Həmçinin istehsal edilən ağ neftində 97%-i bu ittifaqın payına düşürdü. Bu dövrdə ancaq Bakı Ağ Neft Zavod sahibləri İttifaq Birliyi uzun ömürlü fəaliyyət göstərməmişdi. Daxili fikir ayrılıqları münasibəti ilə 1897-ci ildə öz fəaliyyətini dayandırmışdı. Bu dövrdə artıq 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində dünyada neft sənayesinə ağalıq etmək uğrunda Nobel qardaşları, İsveçin Nobel qardaşları şirkəti ilə ABŞ-da Rockefellerin Standard Oil şirkəti arasında artıq mübarizə gedirdi və bu mübarizə nəticəsində dünyada ağ neft istehsal edən zavodlar demək olar ki, dünyada ağ neft bu iki şirkət arasında bölüşdürülmüşdür. Bu dərsimizlə bağlı bu qədər.